Mən İsa Məmmədli, 30 yaşım var, tam ali təhsilliyəm. Bakı şəhər Abşeron rayonu Qobu qəsəbəsində anadan olmuşam. Aprel döyüşləri iştirakçısıyam. Bravo deyilsə 7 illik iş təcrübəm var. 2016-cı ildə hərbi xidmətdən yeni qayıtdığım dövrdə ilk bravomuz olan Gənclik Mol filialına alış-veriş məqsədi üçün getdim. Çox müasir və ölkə xaricindəki mağaza şəbəkələrini xatırladan APAVA'nın şahidi oldum. Mən də bu yeni qurulmuş şirkətdə çalışmağı üstün tutdum və CV ilə müraciət elədim. Müsahibə üçün ofisə yaxınlaşdıqda işçilərdə ünsiyyət bacarıqları və ruh yüksəkliyi diqqətimi çəkdi. Müraciətimin nəticəsi uğurlu alındı və mən ilkin olaraq satıcı, baş satıcı, şöbə rəhbəri, mağaza müdür müavini vəzifələrində çalışdım. Əvvəlcə kiçik, daha sonra böyük formatda Bravo'da müdür təyin olundum. Bu müddət ərzində öz rəhbərlərimin tapşırıqlarını icra edir, həmçinin öz təşəbbüsüm ilə gördüyüm işlərin müsbət nəticələrini onlara çatdırırdım. Bravo'da dəfələrlə göstəricilərinə görə fərqlənən işçilərə təqdim edilən mükafatları almışam. Lakin əsas uğurum dost deyə biləcəyim insanları tanımaq olub və həyatımdakı bir çox nailiyyətləri Bravo'da əldə etmişəm. Rəhbərlərimin bir işçi olaraq mənim fikirlərimi dinləməsi və ilk illərdən çəkdiyim əziyyətlərin bəhrəsini görməyim buraya bağlılığımı daha da qüvvətləndirib. Mənim üçün hər gün satış ərazisinə, qiymətlərə, məhsulların keyfiyyətli olmağına nəzarət, iş bölgüsü və satışın təhlili təkcə iş öhdəliklərimi yerinə yetirmək deyil, eyni zamanda müştərilərimizə və onların ehtiyaclarına uyğun üstün xidmət təqdim etməkdir. Çünki peşəkar uğurların mənbəyində müştəri məmnuniyyəti dayanır.